Xarici ölkələrdən çağırışlar gəlir. Ölkədən kənarda tərəflərə problemin sülh yolu ilə həlli üçün danışıqlar aparmağa çağırışlar olunur. Bu cəfəngiyaddır. Cinayətkarlarla, qatilərlə hansı danışıqlar aparıla bilər? Bunu Qazaxstan prezidenti Qasım Comar Tokayev bildirib. O, silahlı və hazırlıqlı quldurlarla, yerli və xariclərlə, xüsusən də terrorçularla mübarizə aparmalı olduqlarını deyib. Выяснилось также, что не хватает спецназовцев. Buna görə də onları aradan qaldırmaq lazımdır. Bu ən qısa zamanda həyata keçiriləcək. Məlum oldu ki, xüsusi təyinatlılar xüsusi texnika və texniki avadanlıqlar satışmır. Biz təcili olaraq bu suallar üzərində işləyəcəyik. Ölkənin yaraqlılarının terror hücumlarına gizli hazırlığını niyə qaçırdığını başa düşmək çox vacibdir. 20 min quldur Almatıya hücum etdi. Onların əməlləri hərbi inzibati və sosial obyektlərə praktiki olaraq bütün sahələrdə aydın hücum planının mövcudluğunu göstərirdi. Tokayev vəziyyətin sabitləşməsi ilə bağlı olaraq ölkənin bəzi bölgələrində müəyyən vaxt intervalları ilə interneti yenidən açmağın mümkün olduğunu bildirib. İnanıram ki bu qərar vətəndaşlarımızın fəallığına müsbət təsir göstərəcək. Amma xəbərdarlıq edirəm ki, internetə pulsuz çıxış heç də böhtan, təqqir, təhriç mesajlarının pulsuz dərəcə demək deyil. Belə materiallar ortaya çıxdıqda biz həmin şəxslərin aşkarlanması və cəzalandırılması üçün sərt tədbirlər görəcəyik. Обнаружению и наказанию их авторов. Qazaxstan prezidenti etirazçılara ən sərt cəzaların veriləcəyini açıqlayıb. Борбус неми нужно довести до конца. Кто не сдастся, будет уничтожен.